Bu videoda Gmail elektron post portalında necə qeydiyyatdan keçməli olduğunuz barədə məlumatlar alacaqsınız. Bunun üçün ilk öncə brauzerinizi aktivləşdirmək və gmail.com saytına daxil olmaq lazımdır. Açılan pəncərədən daha çox seçim bölməsindən yeni hesab yarat bölməsinə keçid edərək, açılan növbəti mərhələdə müvafiq xanaları doldurmaq lazımdır. Xanaları doldurduqdan sonra növbəti addım bölməsini klik etmək lazımdır. Açılan pəncərədə məxfilik və şərtlərlə tanış ola, razı olduğunuz halda razıyam düyməsini klik etmək lazımdır. Artıq elektron poçt ünvanınız hazırlanmışdır. Elektron poçt ünvanının aktivləşdirilməsi üçün aktiv et düyməsini klik etmək lazımdır. Elektron poçt səhifəniz aktivləşdikdən sonra Google tərəfindən sizə dərslik təqdim olunur. Bu dərslikdə e-maillərin kateqoriyalaşdırılması, göndərilməsi və dizayn olunması ilə bağlı məlumatlar əldə edə bilərsiniz.